Biz hər gün 20 dəqiqə kitab oxuduq, zənciri qırmadıq. Qızım Mehribanla birlikdə artıq 1 il 3 aydır ki, hər gün 20 dəqiqə kitab oxuyuruq, zənciri qırmırıq və artıq 4-cü aya, yəni 1 il 4-cü aya keçid etmişik. Və ən son oxuduğumuz kitab hansı kitabdır? Kəllə və Dimlə kitabıdır. Kəllə və Dimlə kitabıdır. Uzun zamandır sizlər üçün video çəkmirdik. Niyə? Çünki bu kitab 400 səhifəlik bir kitab idi. Kitab oxuyub bitirmək biraz uzun zaman aldı təbii ki. Bu kitab sənə nə öyrətdi Mehriban? Bu kitab mənə təmsil janrını öyrətdi. Yəni heyvanların dilində cəsarətin nə olduğunu, dostluğun nə olduğunu və bir çox bacarıqları öyrətdi. Və həmçinin də səbirli olmağı da öyrətdi. Yəni bir qərar verdikdə tələsməməli, biraz düşünməli, ondan sonra qərar verməliyik. Əlavə olaraq da mən deyə bilərəm ki, bu kitab qızım Mehribana çox fərqli bacarıqlar da qazandırdı. Bu da nədir? Davamlılıq, intizamlı olmaq və bəzən də həyatda olduğu kimi sevmədiyimiz hadisələrlə, sevmədiyimiz hisslərlə də qarşılaşdığımızda onunla necə baş edəcəyimizi göstərdi. Çünki təbii ki, 400 səhifəlik bir kitabın içində bəzən ola bilərdi ki, sevdiyimiz və sevmədiyimiz bölmələr və hekayələrlə də qarşılaşa bilərdik. Ən əsas bacarıqlardan da biri odur ki, başladığımız işi sonuna qədər gətirib çatdırıb onu bitirmək. Və mənim qızım bunu bacardı. Gördüyünüz kimi 400 səhifəlik bir kitabı həvəslə, dayanmadan, arada boşluqlar buraxmadan, intizamlı şəkildə başladığı işi bitirdi. Qızım, səni təbrik edirəm və keçirik nəyə? Bundan sonra oxuyacağın kitablara. Hansı kitabları tövsiyə edirsən? Bax, əlində 3 dənə kitab var. Hansı ardıcıllıqla oxuyacaqsan bunu? Mən birinci Tom Sawyer'in macəraları kitabını oxumağı düşünürəm. Çünki bunun üzünə baxanda belə mənə maraqlı görsəndi. İkincisi kitabım isə Paris Notre Dame kilsəsidir. Yadıma gəlir, Parisdə biz Notre Dame'da olmuşduq. Bu kitab mənə çox maraqlı gəldi. Çünki Notre Dame'ın özünə də görəndə çox maraqlı gəlmişdi və inanıram ki, bu kitab da çox maraqlı olacaq. Üçüncü kitabım isə Alexander Dumas kitabı, Dumas'ın yazdığı Graf Monte Cristo Alexander Dumas'ın da adına gəlirsə, Parisdə Panteonda onun məzarında ziyarət etmişdik. Deməli, nə edirik dostlar? Sizlər də bizim bu layihəmizə qoşulun. Hər gün 20 dəqiqə kitab oxuyun, zənciri qırmayın.